tuturuq birlikdə. Bosfor sahilində gəzərkən çoxlu balıq tutanlar görürəm. Bütün körpü və estakadalar gecə və gündüz üzügülər İstanbul sakinləri ilə dolu olur. Onlar balıq tutma məşğuliyyətləri ilə ətrafında bir növ mədəniyyət yaradıblar və qərara gəliblər ki, bu çətin işdə vaxtları xoş keçəcək. Elə bizim kimi Türkiyədə Biz də balığımızın qırmağa düşməsini gözləyərkən, potensial təhlükə və qəmli anlara baxmayaraq, qərara gəlmişik ki, Tanrının bizə verdiyi dəvətdən həzz alaq. Komanda dəstəyi olmasaydı, bizlərdən heç kim burada uzun müddət balıq tutmağa qalmazdı. Biz birlikdə Türkləri şərtsiz məhəbbətlə sevməyi seçmişik. Düşünmürəm ki, Tanrının bunun üçün başqa bir yolu olsun. Şərtsiz məhəbbət ən böyük maneələri belə aradan qaldırır və insanlar bu məhəbbət qarşısında tərk silah olurlar. Şərtsiz məhəbbəti dadan adam ondan heç vaxt əl çəkməz. Bu məhəbbəti heç kim dayandıra bilməz. Pastor maddi